Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Deməli, bu günləri YouTube portal saytında bir Kamil Zeynalının xeyriyyəsi. Onun bir sujetinə, video sujetinə rast gəldim. Qəbəliyə 2-ci Qarabağ döyüşlərində bir qardaşımızın doğrudan da ürəyində qəlbə qalıbmı, elə başa düşdüm. Bəli, onu baş çəkməyə gedib. Doğrudan belə alqışa layiq hərəkətlərdir. İndi kim bəyənir, kim bəyənmir ölçü, amma bugünkü gün gedir, kömək eləyir. Bu ölçü. Kamil Zeynallı. Biz birbirimizi zavuş üçün gözəl tanıyırıq və ikimizin belə obşi dostlarımız çoxdur. Sən çox söydün bu mühacirdə yaşayanları. Özü Apşikova kimin yanına gedirdin? Birinci sözün oldu, yaşasın aile başkomandan. İkinci sözündə oldu ki, bu mühacirdə yaşayanlar var ya, şərəfsizlər, beqeyrətlər. Mən yenə deyirəm, bizim aramızda birbirimizi bir iki dəfə oturmuşuq məclislərdə, salam mələk olub. Birinci Apşikova söylüyə görə şərəfsizdir özün sən, beqeyrətdir. Mən böyük ana-bacı söhüş eləməyəcəm. Mən gördüm ki, verilişə başlamamışdan qabaq dedim, yaxşı tədbirdir, sağ ol. Kim bəyənir, kim bəyənmir, öz işidir. Mən bunu öz adımdan dedim. Sənə kim ixtiyar verib Apşikovu söhürsən? Kim? Əgər belə xeyriyyətçisənsə, bu əl verəni, bu əl bilmir. Sən hamam suyla özünə dost tutmuşsan. Kamil Zeynallı. Bir, iki il bundan qabaq. Targovuda o işçən var, Ramiz Mehdiyevin beqeyrət oğraşın binamısın xalası oğlu. Arvadının xalası oğlu da, axı, Hüseyin. Gecəkən gəlib mənim evimi Ramiz Mehdiyevin dəstləri, evimin mebillərini apardılar. Onunla dostluq eləmişsən həmişə. Malakan bağında onun obyektləri olub, kafeləri olub, qalyanxanalı, həmişə orada oturmuşsan. Xeyriyyətçisənsə, Allah sənə kömək olsun. Sən bu yandan xeyriyyətçi eləyib, o yandan deyirsən də yaşasın ali baş komandan, yaşasın dövlət qulluqçuları, dostlarım da ki, Ramiz Mehdiyevin ətrafı. Sən hansı məhzəbə qulluq elədiyi özün bilirsən. Mən danışmayacaqdım. Yenə deyirəm, haqqı salamımız var, cəmi dostlarımız var. Apşikov, bu nə deməkdir? Bir qeyrətlər, bir namuslar. Şov biznesdən, sən də şov biznesin bir növüsən, keçmirsən, xeyriyyəçi eləyirsən, 5 dənə kamera ilə gəlirsən. Kamil Zeynalı, 2 il bundan qabağa nə sürürdün? Yadva sal, kilitdəki maşın bu. İndi Pasteni Galinvagen sürürsən. Sokarda işləyirsən, yoxsa Montindəki stadion, sport klubu var ha. Sənə gələn pul, sənin, Rusiyadan dünyanın hər yanından yardımlar gəlir. Onun spisikini bir dəfə açıqla da, niyə açıqlanmışsan? Açıqla kimlər sənə nə qədər pullar verib də Kamil Zeynalı. Və yaxud gedirsən bu kasıbların qapısına ev tikirsən, evsizlərin qapısına gəlirsən, barmağı və qatda, o Galinvagen gəlirsən ha. Yenə deyirəm, hamam suyla dost tutmaq hasant şeydir. Hasantdır da, mənə də bu dəqiqə bunu verirken aparam, bundan ona vermək nədir ki? Özün nə inəmsən şəxsi büdcənlə? Hə? Gelirsən ki, cəmat kömək lazımdır, birinə baxdın sonra bu qazi qardaşımıza ev tikmək lazımdır. Galinvagen saat, Hyundai'dan zaddan qoy altı var, Galinvagen puluna birinə ev tikdir, sənə deyim halaldır. Sən birdən sual verərsən ki, sən nə inəmsən Maksud Mahmudov? İxtiyarın çatır. Mən bununla ikinci kərəm deyirəm, mən heç vaxt deməmişəm. Gedirsən Qaradağ rayonuna, icra başçı Süleymanın yanına, Süleymanın. Deyirəm, o hacı kimdir? 5 il, 50 ailəyə hər 5-ci qoyun kəsib paylayıb da, 100 qram, 200 qram yox, 2 kilo. Və hər 5-ci gün həmin ailələrə pul verib. Məbləğini qoyurlar, deyərlər, mən demərəm. 5 il. Əgər o Süleyman mənim üzümü görübsə, mən binamısam.
Əgər o Süleyman icra başçısı və yaxud paylanan pullar, o ətlər, həmin o Qaradağ rayonunda yaşayan qazilər, şəhid ailələri, 50 ailə. Mənim üzümü görübsən, mən anamın yatdığı torpağa gedim, bir daha görməyim. Bax, belə olmaq lazımdır Kamil Zeynalı. Mən bunun adını çəkməzdim. İndi özün aid et. Kim bir namusdur, kim bir qeyrətdir, kim şərəfsizdir. Yenə deyirəm, bəlkə də sənin indi bugünkü gün bizim xalqın bir qismi kasıbçılıqdan sənin təriflədiyin Əliyev rejimi bizim xalqı o günə qoyub ki, kim aparıb 10 manat da versə ona, pis dolanır da evdə balalar var. Deyəcəklər, o adam gözəldir, o adam həyatdır, o adam yaraşıqdır. Bəlkə də komitlərdə məni söyləyəcəklər. Komit yazanlar, səhv danışıramsa, söyməyinizi halal edir, özümə halal qəbul edirəm. Yox, yalandan Kamilin dost aşinası aşinası, hamam suyuna özünə dost tutanlar, başqasının puluyla mən də gündə 10 dənə toy eləyərəm. Əgər yalandan söyüşlə komit yazırsa, sizin qeyrətinizə tüpürüm. Ayı dediyim, səfəmsə, söyüş üzü qəbul edirəm. Sağ olun, əzizləyicilər.